Salam izleyiciler. Bu videoda Təhsil İnstitutunun paylaşdığı MİQ və sertifikasiya imtahanına ait 40 sualın izahını verəcəm. Onu da qeyd edim ki, bu suallar abituriyentlər üçün də önəmli suallardır. Yəni içərisində fərqli və düşündürücü suallar var. Test olmayanlar üçün sualları paralel şəkildə işləyəcəm. Yəni məsələn ilk olaraq 1 və 6-cı suala baxacağam ki, mən yazmadan videonu saxlayıb özünüz də yaza biləsiniz. İlk sualdan başlayalım. Aralarındakı məsafə 240 metr olan iki məntəqəni qayıq çayın axın boyunca 20 saniyə müddətində qət etmişdir. Qayıq suya nəzərən həmin sürətlə bu məsafənin axın nəticəsində neçə saniyə qət edər? Qayığın bütün hərəkət müddətində suya nəzərən sürəti 10 metr bölək saniyə olmuşdur. Öncə biz suya su istiqamətində, yəni çay istiqamətində gedəndə sürətini tapırıq. 240-ı 20-yə bölürük, cavab olur 12. Buradan V çayı tapırıq. V çay bərabərdir 12 çıxılsın deyə qayıq, yəni 2 metr bölək saniyə. Çayın əksinə gedəndə, deməli, 10-dan, yəni qayığın sürətindən çayın sürətini çıxırıq, 10-dan 2-sini çıxırıq, 8. Çayın əksinə olan sürət 8-dir. Və biz T-ni tapanda T bərabərdir, S bölünsün 8-dir. S 240-dir, 240-ı 8-ə bölürük, cavab olur 30 metr bölək saniyə. Axın istiqamətində getdikdə çayın sürəti qayığın sürəti ilə toplandığı üçün 20 saniyə gedib, yəni daha tez gedib. Axının əksinə getdikdə isə çıxıldığı üçün daha gec gedir. 6-cı sualdır. F qüvvəsinin təsiri altında üfüqi müstəvidə bərabər yeniləşən hərəkət edən M kütləli cismə təsir edən sürtünmə qüvvəsi hansı ifadə ilə təyin edilir? Öncə burada M kütləli cisimdir. Üzərindəki F-in iki toplanına ayrılıq. Bu FY-dir. FY bərabərdir F sinus alfaya və sürtünmə qüvvəsi F sürtünmə bərabərdir mü vurulsun N, bu da bərabərdir mü vurulsun MJ çıxılsın F sinus alfa. Əgər cismin üzərindən dartırıqsa reaksiya qüvvəsi azalır, reaksiya qüvvəsi azalırsa sürtünmə qüvvəsi azalır. C variantıdır. İndi isə 2 və 7-ci suallara baxacağım. 2-ci sual. Velosipedçi 1 saat ərzində 36 km bölək saat sürətlə hərəkət edir. Bu zaman ərzində velosipedin diametri 1.2 olan təkərli neçə dəfə fırlanır? V-nin düsturunu yazırıq. V bərabərdir 2 pi R bölünsün T. Bu da bərabərdir 2 pi Rn bölünsün T-yə. 2 R-in əvəzinə D yazsaq, olacaq pi D vuraq N bölək T. Biz buradan N-i tapanda N bərabərdir VT bölünsün PD. Yəni 36 km saatdir. Burada saatlar ixtisar edir. 36 km qalır. 36 vuraq 10 üstü 3 bölünsün PD. 3 vurulsun 1.2. 36-nı 3.6-ya böləndə cavab qalır 10. Bu da 10.000 dövr. B variantı. 7-ci sual. Mali müstəvi səhətinə paralel istiqamətdə şəkildəki kimi tətbiq olunmuş qüvvənin təsirlə hərəkət etdirilir. Cismin aldığı təcilin qiymətini hesablayın. Öncə cismə təsirdən qüvvələri tapırıq. Aşağıya doğru 24 N, əlavə də bir dənə F paralel, yəni ağırlığın paralel toplananı dartır. F paraleli tapsaq bu, MJ sinus alfadır. Yəni 10 kg kütləli cisimdir, 100 vurulsun 0.7. Cavab olur 70 N. Və sürtünmə qüvvəsi, sürüşmə sürtünmə qüvvəsi, F sürtünmə bərabərdir, mü MJ kosinus alfaya. Bu da 0.2 vurulsun, 10 vuraq, 10 vurulsun, kosinus da 0.7'dir. Bu da verir 14 N. Burada qüvvələrə baxsaq, cismi aşağıya doğru 70 üstə gəl 24, yəni 94 N çəkir. Yuxarıya doğru isə 14 N. O zaman F əvəzləyicini tapırıq. F əvəzləyici bərabərdir. Bunların fərqini tapanda 70 üstə gəl 24 çıxılsın 14. Bu verir 80 N. Əvəzləyici qüvvə 80-dir. A bərabərdir. F əvəzləyici böləyim. 80-i bölürük 10-a. Cavab olur 8 metr bölək saniyə. Diqqətlə isə öncə qüvvələri tapdıq. Yəni aşağıya doğru çəkən qüvvə 70 və 24 də üzərinə gəldi. 94 N cismi aşağı dartır, 14 N isə yuxarı sürtünmə. Əvəzləyici 80-dir. Bunu da kütləyə böləndə
tapırıq. Deməli, təcili. 3 və 8-ci suala baxacağım. Sabit 200 Newton qüvvənin təsiri ilə kütləsi 40 kilogram olan cisim sürəti 3 metr bölü saniyədən 8 metr bölü saniyə qədər artırmışdır. Bu müddətdə cismin qət etdiyi məsafəni hesablayın. Burada kinetik enerji haqqında teorimdən istifadə edəcəyim. Yəni A bərabərdir. Delta Y kinetik. Görülən iş kinetik enerjinin dəyişməsinə bərabərdir. A'nın yerinə F vurulsun, S yazırıq. Fs bərabərdir. Delta Y kinetik. Bu da F 200'dür. 200 vura S bərabərdir. Delta Y kinetik deyəndə 40 vurulsun. 8'in kvadratı, yəni 64 bölünsün 2, çıxılsın. 40 vurulsun, 3'ün kvadratı 9 bölünsün 2. Burada 200S bərabərdir. 42'ye böldüm 20, mötərizədə 64. Burada da 42'ye bölünsün 24, çıxılsın 9. Buradan alırıq 10S bərabərdir. 64'dan 9'un çıxanda 55'e. S də bərabərdir. 5,10'da 5 metr. Amen. Yəni sırf kinetik enerji haqqında teorindən istifadə edirik. Görülən işin Fs düsturun delta Y kinetikə bərabərlədik. Delta Y kinetik də mv kvadratı bölü 2 çıxılsın. Mv 0-ın kvadratı bölü 2-dir. V-ni 8, V 0 isə 3 götürdük. Sonra 8-ci sual. 4 metr bölü saniyə sürətlə uçan mərmi partlayaraq kütləsi 4 və 6 kilogram olan 2 qəlpəyə ayrılır. Böyük qəlpə 5500 metr bölü saniyə sürət alarsa, uçuş istiqamətində hərəkət edərsə, kiçik qəlpənin sürətini hesablayır. İmpulsun saxlanma qanununa görə P1 bərabər olmalıdır P2 üstəgəl P3-ə. P1 qəlpənin özünü deməli, impulsudur. Özünün impulsunu tapanda 400'ü vururuq ona. Çünki 2 qəlpəyə parçalanıb, qəlpələrdən biri 4, biri 6'dır. Ümumi kütlə 10 kilogramdır. Bu bərabərdir. 6 vurulsun 500, üstəgəl 4 vurulsun x'dir. Çünki impulsun saxlanma qanununa görə parçalanmadan əvvəlki impuls, parçalanmadan sonraki impulsa bərabər olmalıdır. Buradan 4'ü ona vuranda 4000 eləyir. 6'ını 500'ə vuranda bu verir 3000. Alırıq 4x bərabər 4000'in 3000'in çıxandı 1000, x də bərabərdir 250. İmpulsun saxlanma qanununa görə başlanıcıdakı P1 sonraki 2 ilə 3'ün cəminə bərabərdir. 4 və 9-cu suallara baxacaq. 4-cü sual. Bir cins çubuq iplərdən asılmış, birinci ipin gərilmə qüvvəsi 40 N olarsa, ikinci ipdəki gərilmə qüvvəsini hesablayın. Öncə ağırlıq mərkəzini tapırıq. Ümumi on bölgüdür. Ağırlıq mərkəzi düşür tam ortaya, yəni 5-ciyə. Buradan T2-yə görə T2-nin qolu 2-dir, T1-in qolu isə 4-dür. Deməli, yazırıq 4T1, qolu buradan hesablayırıq. 4 damadır. 4T1 bərabərdir 2T2. T1 verilib 40. Buradan T2-ni tapanda T2 bərabərdir 2T1-ə. Bu da bərabərdir 80 N. Yaxında olduğu üçün gərilməsi daha çoxdur. Yəni qolu kiçik olduğu üçün gərilməsi çox olur. 9-cu sual. 20 metr hündürlükdən düşən 1 kilogram kütləli cismin yerə dəyən anda sürəti 18 olmuşdur. Müqavimət qüvvəsinin işini hesablayın. Burada müqavimətin işini tapmaq üçün başlanıcıdakı enerjidən, yəni MGH-dan çıxırıq MV kvadratı bölü 2, kinetik enerjini. MGH bizə verəcək 20 vurulsun 10, vuraq 1, yəni 200 çıxılsın MV kvadratı bölü 2 də. Deməli, 18-in kvadratı 18-i vururuq 18-ə, bu verəcək 324. ...324'dür. 324'ü 2'ye bölende düşecek, demeli 162. 200'den de 162'nin çıxanda cevap kalır 38 joule. Yani müqavimət qüvvəsinin işi 38 joule'a bərabərdir. Çünkü azalan enerji o qədərdir. Müqavimətin işi həmişə itirilən enerjiyə bərabər olur. İndi 5 və 10-cu suallara baxırıq. 5-ci sual dimin qəbuluna düşmür. Yəni,
Abtinentlər aidiyyatı yoxdur. Üfüqə nəzərən 45 dərəcə uzaq altında atılmış cismin uçuş müddəti 8 saniyədir. P uçuşu yazanda bu bərabərdir 2 VY bölünsün J-dir. Buradan VY-i tapanda bu bərabərdir JT uçuş bölünsün 2. Yəni 80 bölü 2 cavab olur 40. Və VY-də bərabərdir V0 sinus alfadır. VX bərabərdir V0 kosinus alfa. Əgər 45 dərəcə bu cavab atılarsa VY bərabərdir VX-dir. Çünki sinus 45 bərabərdir kosinus 45. Ona görə də hər ikisi olacaq 40 metr bölək saniyə. 10-cu sual. Uzunluğu 10 metr, çəkisiz uzanmayan ipdən asılmış cisim harmonik rəqs edir. Cisim 5 tam rəqsinə sərf olunan zamanı hesablayın. Riyazi rəqqasın period düsturun yazsa, 2 pi kök altta L bölünsün J-dir. Yəni 6 muraq kök altta 10 bölək 10, cavab olur 6. 5 tam rəqsinə sərf olunan zaman T bərabərdir N muraq T-dir. Bu da 6 vuraq 5, 30 saniyə. 1 rəqs 6 saniyə baş verirsə, 5 rəqs 30 saniyə baş verəcək. Uzanmayan çəkisi sapdan asılmış maddi nöqtə ilə riyazi rəqqasıdır. 11. Bir mühitdən digərinə keçən mexaniki dalğa müəyyən anda zərəciklərin yer dəyişməsi məsafədən asılı qrafikı verilmişdir. Birinci mühitdə sürəti V1 bərabərdir 300 olarsa, ikinci mühitin sürətini və tezliyini hesablayın. Birinci mühitdə dalğa uzunluğuna baxsaq, lambda 4 metrdir. O zaman ikinci mühitdə dalğa uzunluğu isə məsələn 8-dən 10-a qədər baxa bilərik 2 metr. Bir mühitdən digərinə keçəndə, əgər dalğa uzunluğu 2 dəfə azalırsa, sürəti də 2 dəfə azalır. Və yaxud birinci mühitdəkinə görə, yəni lambda bərabərdir 4, V bərabərdir 300 olduğu üçün V bərabərdir lambda nüdür. Biz buradan nünü tapsaq tezliyi V bölünsün lambda. 300 bölək 4 cavab olur 75. Tezlik 75'dir. İkinci mühitdə isə dalga uzunluğu 2'dir və V bərabərdir lambda nüdüstürün işlətsək 2'ni vururuq 75'ə cavab olur 150. İkinci mühitdə sürəti 150, tezliyi isə 75'dir. Bir mühitdən başqa mühitə keçəndə sürət və dalğa uzunluğu dəyişir. Əgər sürət artırsa, dalğa uzunluğu artır. Buradakı kimi, birdən ikiyə keçəndə dalğa uzunluğu 4-dən 2-yə gəlib azalıb 2 dəfə, sürət də 2 dəfə azalır. Tezlik və period isə sabit qalır. Birincidə də period, tezlik 75 Hz idi, ikincidə də 75 Hz. 15-ci sual. Verilmiş kütləli ideal qazın təzyiqinin həcmdən asılı qrafiki verilmişdir. Bir nöqtəsində temperaturu 100 Kelvin olarsa, digər nöqtələrə uyğun temperaturu tapın. Birdən ikiyə baxırıq. 1-2 izobar qızmadı. Həcm V0-dan 2V0-a gəlib. Ona görə T2 bərabərdir 2T1. Bu da bərabərdir 200 Kelvin. T3 isə izotermin üzərindədir. Ona görə buradan hasilini tapa bilərik. Mendeleev Clapeyron-dan PV bərabərdir μ RT. Biz buradan T-ni tapırıq. Bu bizə verir. Deməli, PV bölünsün μ R. PV hasilindən düzdür. Bir nöqtəsində 3P0 V0 idi. İki nöqtəsində isə 3-2-yə vururuq. 6P0 V0-dir. Yəni, iki dəfə çoxdur. Üç nöqtəsində baxsaq, yenə 6P0 V0-dir. Həmçinin eyni izotermin üstündə olduğuna görə T3 bərabərdir T2. O da bərabərdir 200. 4-ə baxsaq, 4 nöqtəsi üçün T4-ün P-si 2P0-dir, V-si 6V0-dir. Əgər buradakı, yəni T2 bərabərdir 6P0, V0, 200-dürsə, 12P0, V0 olacaq 400. T2 200, T3 200, T4 isə 400-ə bərabərdir. Yəni, birbaşa T bərabərdir PV bölək yerdən PV hasilinə görə müqayisə edə bilər. Bir nöqtəsinə baxsaq, 3P0 V0-dır. Əgər bu 100-dürsə, 2-də 6P0 V0 olur. 6-ı necə tapırıq? 3P0-ı 2 V0-a vuralım. 3P0 V0 100 olanda 6P0 V0 olacaq 200. Bu qaydada da davam edəcək. 12 və 16-cı suallara baxıq. L nöqtəsində hidrostatik təzyiq P olarsa, K nöqtəsində hidrostatik təzyiqi hesablayır. Rho mayələrin sıxlığını göstərir.
El nöqtəsinin üzərində 2 maye var. Burada 2 roje H, bunun üzərində də roje H'dir. Ona görə yazıram BL bərabərdir 3 roje H, bu da bərabərdir P. P K'nı tapsaq, burada 3 roje H, 3 roje H, bu eləyir 6, üzərində də 3 gəlirik. 9 roje H'dir. Yəni hər əsə ayrı haqda toplanır. Əgər 3 roje H P'dirsə, 9 roje H olacaq 3 P. 3 dəfə böyükdür. 16. Diaqramın hansı hissəsi hissələri verilmiş də ideal qazın istilik miqdarı almasına uyğundur? İstilik miqdarı alırsa temperatur artır. Məsələn, biri BT-dir. Çünki bu izoxor qızmadır. Və izotermik genişlənmə AB-dir. Çünki genişlənərkən qaz müsbət iş görür. Müsbət iş görürsə, deməli, ətrafdan istilik miqdarı alır. Daxil enerji də daxil enerji sabit olsa da müsbət iş görəcək. Yəni, BC və AB A variantıdır. Sonra 13-cü suala baxırıq. 13 və 17-ni həll edəcək. 13-də kütləsi 6 kg olan tircik suyun səthində tarazlıqdadır. Tirciyin üzərinə hansı kütləli kürəcik qoyduqda o tamamilə suya batar. Öncə 6 kg-sa birinci halda F arxı metr bərabərdir MJ-dir. Bu da bərabərdir 60 N. Amma 2 dənə hissəsinə təsir edən arxı metr qüvvəsidir. Deməli, 2 parçaya təsir edən 60-dırsa, 1 kuba təsir edən olacaq 30 N. Belə olduqda bu kuba təsir edən qüvvə 30 N-dur. 30 N bərabərdir MJ-dir, yəni bu M-dir, bura M2 yazıram. Buradan M2 bərabərdir 30 bölünsün 10 olur 3 kg. Şəkildən diqqət edirsə, birinci halda 2 parçası batıb və ikisinə təsir edən qüvvə 60 N-dur, çünki üzür üzərində MJ ilə tapırıq. O zaman üçünə təsir edən olacaq 90 N. 90-dan da 60-ın çıxırıq 30. Bu M-in kütləsi 30 N-dur, daha doğrusu çəkisi kütləsini də tapanda verir 3 kg. 17. Həcmi 50 m³ olan otaqda mütləq rütubət 4.8, nisbi rütubət 40%-dir. Nə qədər su buxarlandırdıqdan sonra nisbi rütubət 50% olar. Öncə otaqdakı su buxarının kütləsini tapırıq. M bərabərdir rho v, yəni 4.8 vurulsun 50, bu bərabərdir 240 qram. Əgər 240-da 40%-dirsə, x-də 50%-dir. Biz buradan x-i tapırıq, 40 məxrəcdə 240 vurulsun 50. 240-ı 40-a böləndə burada düşür 6, 6-nı 50-yə vururuq, 300 qram. 300 qram olmalıdır, bizə deyir nə qədər su buxarlandırmaq lazımdır. Başlanıcıda 240 var idi. 300-dən çıxırıq 240-ın, cavab olur 60 qram. Yəni 60 qram buxarlandırmalıyıq ki, rütubət 50% olsun. Yoxlaya bilərik, normalda 240 idi, 240-ın üstə 60 gəlir, bu verir 300, 300-ü də 50-yə böləndə verəcək 50% olsun. Hə, temperatur sabit qalmaqla. Doymuş buxarın sıxlığı sabitdir. Ona görə heç bu formada etməyə ehtiyac yoxdur. Çünki belə etsək, girək, rho 0-ı sabit götürək, ikinci də götürək. İstifadə edək onu. Əsas məsələ M bərabərdir rho V-dir. Yəni, başlanıcıda 240 qram su buxarı var. Sonra isə əlavə olaraq 60 qram buxarlanaraq 300 qram oldu. 14. 14 və 18-də baxacaq. 14-də qərarlaşmış təzyiqi tapırıq. P bərabərdir. P1, V1, üstə gəl P2, V2, üstə gəl P3, V3 və bölünsün V1, üstə gəl V2, üstə gəl V3. Bu kəmiyyətləri yerinə yazsaq, P1-in qiymətinə baxırıq. Bu birinci qab, bu 2, bu da üçüncü qab olsun. P1 30-dur. 30 vurulsun 2V, üstə gəl 10 vurulsun V, üstə gəl 20 vuraq 2V, bölünsün 5V. 32-yə vururuq 60, üstə 10 gəlirik 70, 70-in də üstə 40 gəlirik 110V bölünsün 5V, V-lər gedir 110-u 5-ə böləndə 22 kilopaskal.
Y-bəndir. Yəni qərarlaşmış təzyiqi bu düsturdan tapırıq. P1, V1 üstəgəl P2, V2 üstəgəl P3, V3 bölünsün. V1 üstəgəl V2 üstəgəl V3. 18-ci sual. Eyni materialdan hazırlanmış cisimlər verilmişdir. Birinci cismin sərtliyi 10 olarsa, ikinci cismin sərtliyini tapın. Sərtliyin düsturu yazsa K bərabərdir. S'ye bölü L0 və S bərabərdir. PR kvadratı yazın. O zaman K1'i tapsa, K1 bərabərdir. PR kvadratı Y bölü L. Bu da bərabərdir 10'dur. K2'ni tapsa, K2 bərabərdir. Pi vurulsun. 3 yerin olur 9 R kvadratı Y bölünsün 2 L. 9'u 2'ye bölende yazırıq 4 onda 5 pi R kvadratı Y bölək L. Yəni K2 bərabərdir 4 onda 5 K1'e. 4 onda 5'i də vururuq 10'a cavab olur 45. A bəndi. K'nın S'ye bölək L0 ya da PR kvadratı Y bölək L0 düsturundan istifadə edir. Ya da belə baxa bilərik. İkincinin radiusu 3 dəfə çoxdursa, deməli 3'ün kvadratı 9 dəfə artır. Uzunluq 2 dəfə artdığı üçün 2 dəfə azalır. 9'u 2'ye böldük 4 onda 5. 4 onda 5 dəfə çoxdur. Onu da 4 onda 5'e vuranda edir. 45 Newton bölək nedir? 19 və 23. suallara baxırıq. Kütləsi 0,5 kg olan kerosin yandırdıqda qaynama temperaturuna götürülmüş nə qədər kütləli suyu buxara çevirmək olar? Bunu tapmaq üçün yazırıq Q vurulsun M kerosin bərabərdir L vurulsun M su. Bu düsturdan M suyu tapsaq Q vuraq M kerosin bölünsün deməli L sudur. Q verilib 46. Kütləsi 0,5-dir, bölünsün 2,3. İkisində də nə qaca oldu, ona görə yazmıram. 46-nı 0,5-ə vuranda edir 23, 23-ü 2,3-ə böləndə verir 10 kg. Döbəndi. 23-cü sual. Uyğunluğu müəyyən edir. Yükləndikdən sonra sabit cərəyan mənbəyindən ayrılmış kondensatorun köynəsi arasında məsafəni artırdıqda. Burada yüklendikten sonra ayrılıbsa Q bərabərdir, konstantdır, yani yük sabitdir. Ona görə də yükü dəyişməz, 3-ə gedir A. Və həmçinin Y bərabərdir, deməli Q bölünsün, epsilon, epsilon 0, S-dir. Yəni bu da məsafədən asılı deyil. Ona görə sahənin intensivliyi də dəyişməz. Dəyişməzə gedir A və C variantlar. Sonra artan, məsafəni artırdıqda artan gərginlikdir, B bəndidir. Çünki bu bərabərdir Q bölü C, bu da bərabərdir QD bölək epsilon, epsilon 0 S-dir. Məsafədən düz asılıdır. Azalan elektrik tutumudur, D variantıdır. Çünki C bərabərdir epsilon, epsilon 0 S bölü D-dir. Məsafədən tərs asılıdır və azalan elektrik sayısının deməli, elektrik tutumu azalır. Elektrik sayısı enerjisi W bərabərdir Q kvadratı bölək 2C-dir. Yəni, Q kvadratı D bölək 2 epsilon, epsilon 0 S-dir. D-dən düz asılı olduğuna görə məsafə artdıqda enerji də artacaq. Y variantı. Deməli, artan enerji və gərginlikdir. Çünki düsturdan görürük, gərginlik də D-dən düz asılıdır. W da D-dən düz asılıdır. Azalan tutumdur. Çünki elektrik tutumu məsafədən tərs asılıdır. Dəyişməz elektrik sayısının intensivliyi Q konstantı üçün. Bu halda bu düsturdan tapılır. Q bölə epsilon epsilon 0 S. Yəni, U böl D-dir. Bu QD bölə epsilon epsilon 0 S-i biz D-yə böləndə D-lər ixtisar edir. D-dən asılı deyil. Və deməli yük. Bu yüklənib və ayrılmış olduğu üçün yükü heç nədən asılı deyil. İrminci suala baxırıq. Çevrə üzrə nöqtəvi, müsbət, mənfi yükləri şəkildə kimi simmetrik olaraq yerləşdirilmişdir. Çevrənin mərkəzində bir yükün yaratdığı sahənin intensivliyi olarsa, bütün yüklərin yekun intensivliyini hesablayın. Öncə qarşı-qarşı eyni işarəli olanlara baxırıq. Məsələn, bu və bu bir-birini aparır. Çünki biri sağ, aşağı, biri yuxarı olur. Bir də bu ikisini nəzərə almırıq. İntensivlik olaraq 1
2'ye yönelir sağ tarafa. Çünkü mesela bura 1, bura 2 desem, 2 düşecek y sağa, 1 de düşecek sağa, ona daxil olur y, üst üste olur, toplanır olur 2y. Diğeri ise aşağı istiqamette olacak. Buna 3, buna 4 desek, özür istedim, yuxarı istiqamette, yəni mənfiye doğru. Bu da olacak 2y. Yəni y için olarak 2y yuxarıdır, 2y sağadır. Ve böyle olanda y için əvəzləyicini tapanda y beraberdir. Kök altında 2y'nin kvadratı, yəni 4y kvadratı, üstte gəl 4y kvadratı. Bu da verir kök altında 8y kvadratı, yəni 2 kök altında 2y A bəndidir. Bu tip suallarda öncə qarşı-qarşıya duranları silirik. Yəni onlar nəzərə alınmayacaq. Eyni işarədən gedir söhbət. Müsbət, müsbət qarşı-qarşıya da bunları nəzərə almadıq. Bir-birini tarazlaşdırdı. Mənfi, mənfi də qarşı-qarşıya da nəzərə almadıq. Digər tərəfində bunu diqqətdə saxlayırıq ki, müsbətdən çıxır, məsələn 4-dən çıxır, 3-ə daxil olur. 1-i y, 2-si yaradacaq, 2-y. Və yaxud 2-dən çıxır, 1-ə daxil olur, 1-i y-dir, 2-si 2-y-dir. 2y ile 2y bir-birine perpendikulardır. Y için kök altında kvadratları cəmiyle tapılır. ...21 ve 24-cü suallara baxacağım. İlk olarak 21'e bakırıq. Q1 yükünün 3 R məsafında yerleşen Q2 yükünü R məsafına getirdikdə elektrik səsinin gördüyü işe saplayın. Q1 yükünün 3 R məsafında potensial. Bura Fi1 yazırıq. K, Q bölünsün 3 R. Fi2'ni yazsaq, K, Q bölünsün R. Ve A beraberdir. Mənfi Q vurulsun, Fi1 minus Q2 yazar. Bu mənfi yoxdur. Q2 bıraq, Fi1 minus Fi2. Kəmiyyətləri yerinə yazanda, Q2'nin yerinə yazırıq, mənfi 2Q burada verilib. Fi1'dən de Fi2'ni çıxanda, bu verir bizə mənfi 3 yerdə. 2KQ. Buradan da deməli, mənfi mənfini müsbət eləyir. Olacaq 4KQ kvadratı bölünsün 3R. A bəndi. Öncə 1 yükünün bir nöqtəsindəki potensialını tapdıq, yəni 3 yerdə. 2 nöqtəsində potensialını tapdıq, sonra A'nın A bərabərdir. Q2 vuraq, Fi1 minus Fi2 düsturundan istifadə edək. Yəni K2 bölək 3 yerdən çıxdıq, K2 bölək R'i. Bu da 3-də 2 verdi, vuranda verdi. 3-də 4, K2 kvadratı bölünsün R. 24-cü sualda deyir ki, bir müqavimətində lampada sərf olunan gücü hesablayın. Öncə biz bu verilənlərə görə bu I3-ü tapsaq, I3 bərabər U bölünsün R-də, 3.6 bölünsün 1.8, cavab olur 2 amper. Buradakı ikisinin cəmi bizə 2 amper verməlidir və paralel birləşmədən bilirik ki, I1 bölünsün I2 bərabərdir, R2 bölünsün R1-ə, bu da bərabərdir, 2 bölünsün 3. Yəni, buradan deyə bilərik ki, I2 bərabərdir 1.5 I1-ə. Müqaviməti az olduğu üçün 1.5 dəfə, cəryan işlədi 1.5 dəfə çoxdur. Bu ikisini toplayanda, yəni I1 üstə gəl I2 bərabərdir 2 amper. Buradan I2-nin yerinə 1.5 I1 yazsam, alırıq ki, 2.5 I1 bərabərdir 2-yə. I1 bərabərdir, 2-ni 2.5-ə bölürəm, cavab olur 8. 0.8. Cəryan işlədi 0.8-dir və ondan ayrılan, yəni birincidən ayrılan gücü tapanda P bərabərdir, I1-in kvadratı vurulsun R1, bu da I1 0.8-dir, kvadratı 0.64 vurulsun 3, 0.64-də 3-ə vuranda verir 1.92 watt. Bu sualda ilk olaraq 3-cü də cəryan işlədini tapdıq. 2 amper.
Sonra şərtdən bilirik ki, bu ikisində cərəyan şərtlərini toplayanda 2 ilə 3, 2 ilə 1-i toplayanda verəcək 2. Və paraleldə də cərəyan şərti müqavimətdən tərs asılıdır. Ona görə yazmışıq I2 bərabərdir 1.5 I1-ə. Gətirib düsturda yerinə yazsaq, yazmışıq I2-nin yerinə 2.5 I1 bərabərdir 2-yə. Bu ifadədən də aldıq ki, I1 bərabərdir 0.8. Son nəticədə P bərabərdir I kvadrat R düsturundan gücü hesabladıq. Bir cins maqnit sahəsinə induksiya xəttlərinə perpendikulyar daxil olan protonun impulsunu azaltdıqda trayektoriyasının əyriliyi, radiusu və periodu necə dəyişər? Düsturları yazırıq. R bərabərdir. P bölünsün QB-dir. İmpulsdan düz asılıdır. Amma T bərabərdir. 2PM bölək QB-dir. Period dəyişməz. Əgər impuls azalırıqsa, radius azalar. Çünki radius impulsdan düz asılıdır. Period tezlik isə impulsdan asılı deyil. 25. Tranzistora aid olan kəmiyyətlərdən hansılar doğrudur? Tranzistor yarım keçirici cihazdır. 2 PN keçidindən ibarətdir. Deməli, emitter, baza və kollektordur. İş prinsipi PN keçidinə əsaslanır. Doğrudur. Zəif elektromatrikslərin gücləndirmək üçün istifadə olunur. Doğrudur. Temperatur ölçmək üçün bu yanlışdır. Bu termistordur. Dəyişən cərəyanı gücləndirmək bu yarım keçirici diyoddur. Işıq selini ölçür, bu da yanlışdır. 3 və 4. Hansı ifadələr doğrudur? Sabit gərginlik mənbəyində K çarı, lampa və sarğac ardıcı olaraq qoşulmuşdur. K çarını qapadıqda. K çarını qapadıqda sarğacdan keçən maqnit seli artır. Çünki fi bərabərdir idi. Cərəyan şiddəti sıfırdan müəyyən bir qiymətə qədər artdığı üçün maqnit seli də artır. Lampa tədricən közərir. Çünki cərəyan şiddəti artdığı üçün cərəyanın əks istiqamətində öz-özünə induksiya cərəyanı yaranır. Düsturu belə yazmışdıq. Epsilon I bərabərdir. Mənfi L vurulsun. Delta I böl delta T. Yəni, cərəyan şiddəti artdıqda ya da K çarını qapadıqda cərəyan şiddəti artdığı üçün induksiya cərəyanı əks istiqamətdə yönəlir. 1, 3, 5 Y variantı. 30-cu sual. 30 da bu il qəbula düşməyəcək. Dəyişən cərəyan dövrəsindəki elementlərə ardıcıl qoşulmuş ampermetrlərin göstərişləri uyğun olaraq 1-ci və 2-ci 1 amperdir. Dəyişən cərəyanın periodu 2 dəfə artarsa. Dəyişən cərəyanın periodu 2 dəfə artanda biz deməli XL-in düsturunu bilirik. Bu omega L-dir və yaxud da ki 2PL bölünsün T-dir. Period artanda XL 2 dəfə azalar. Ona görə A1-in göstərişi 2 dəfə artar. Bu da olacaq 2 amper. 1-ə gedir B. İkinci isə XC-dir. XC-nin düsturu XC bərabərdir 1 bölünsün omega C ya da ki, deməli, T bölünsün 2BC-dir. Yəni, periyoddan düz asılıdır. XC artdığı üçün A2-nin göstərişi 2 dəfə azalar. Bu da olacaq. 0.5 amper. İkinciyə gedir D variantı. A-nın göstərişi isə olacaq. Bu 0.5 oldu. Bu 2. Y-kün olacaq. 2.5. Bir saniye. 5-ci cərəyan periodunu 2 dəfə artırsaq. Birincinin göstərişi 2 dəfə artar, çünki müqamət 2 dəfə azalır. İkincinin göstərişi 2 dəfə azalar və burada bunlar əks fazada olduğuna görə, yəni ümumi cərəyan şiddətini tapanda bunları toplamırıq. Birində cərəyan şiddəti gərginliyi pi böl 2 qədər qabaqlayır, digərində pi böl 2 qədər geri qalır. Ona görə biri müsbətdirsə, digəri mənfidir. Biz 2-dən çıxırıq 0.5-i, yekun cərəyan şiddəti olur 1.5 amper. Yəni, A ampermetrin göstərişi 1.5 amper olar.
1'e 1, 3'e 2, 3'e 2. 27. Cereyan sarılması manyet nüfusluğu 900 olan ferromanyet istilik dahil etti. Manyet sayısı enerjisi nece değişer? Manyet sayısı enerjisi W beraberdi. Fi kvadratı bölünsün 2 evli. Ve biz bura ferromanyet istilik dahil edəndə həm fi, həm də el 900 dəfə artacaq. Bu səbəbdən də deməli kvadratda ixtisar edəndə enerji 900 dəfə artar. Nəyin sabit olmağından asılı olmayaraq, əgər sarğaca ferromagnet içlik daxil ediriksə, enerjisi nüfuzluq dəfə artır. 28 və 31-ci suallara baxacaq. Rəqs konturlarında yaranan elektromagnet rəqslərinin tezlikləri arasında əlaqəni tapın. Nü bərabərdir. 1 bölünsün 2 pi kök altında Lsə. Birinci halda 2 dənə kondensator ardıcıl, yəni tutum C bölünsün 2-dir. Ona görə nü 1-i tapanda 1 bölə 2 pi kök altında 4 L vurulsun C bölü 2. Bu da bərabərdir. 1 bölə 2 pi kök altında burada məxrəcdədir. Kök altında 2 Lsə. Bu nü 1-dir. Eyni qaydada nü-2-ni təyin edəsək, sadəcə burada kondensatorla ardıcıl qoşulub. Nü-2 bərabərdir 1 bölünsün 2 pi, kök altında L, S2. S2-ni tapanda bu verir bizə 2 S, paraleldə tutumlar toplanır. Ona görə 1 bölünsün 2 pi, kök altında L vurulsun 2 S. Diqqət edəsə, birincidə də 1 bölə 2 pi, kök altında 2 Lsdir. İkincisində də 1 bölünsün 2 pi kök altında 2 Ls. Yəni nü 1 nü 2-yə bərabərdir. Birincinin induktivliyi 4 L, tutumu C bölü 2-dir. Hasilin tapanda verir 2 Cl. İkincinin induktivliyi L, tutumu 2 C-dir. Bu da 2 C-dir. 31. Toplayıcı linzada 2 cm məsafədə yerləşən cismin mövhumu xəyalı linzadan 2,5 cm məsafədə alınır. Linzanın optik qüvvəsini hesablayın. Bu hal üçün 1 bölü f bərabəri 1 bölünsün d çıxılsın 1 bölü f'dir. Yəni 1 bölünsün biz buradan f'i tapsaq və yaxud da d bərabəri 1 bölü f'dir. Bu da bərabərdir d f, f çıxılsın d. 2,5 çıxılsın 2 vurulsun 10 üstü mənfi 2 santimetr. Yəni məxrəcdə isə deməli D vuraq F, yəni 2 vuraq 2,5, bu verir 5 vurulsun 10 üstü mənfi 4. Hesablama etsək 2,5-dən 2 çıxırıq, 0,5 vuraq 10 üstü mənfi 2 bölünsün 5, burada isə vurulsun 10 üstü 4 yuxarı çıxır. Buradan ixtisar edəndə burada qalır 100, 0,5-i 100-ə vuranda verir 50, 50-ni 5-ə bölürük, cavab olur 10 dioptriya. Yani. Deməli. Burada ona görə çıxılsın yazım ki, mövhumu xəyal deyir, yəni lupa məsələsidir. D kiçikdir, F olarsa, toplayıcı linzada xəyal mövhumu olur və bu düsturla tapılır. 1 bölünsün F bərabərdir, 1 bölək D, üstə gəl 1 çıxılsın, 1 bölünsün kiçik. Buradan da elə 1 bölək F D-ni verir. F-də bölünsün, D çıxar F-dir. Hesabladıq ki, cavab oldu 10 dioptriya. Yani. 29. Verilənlər hansı vakumda işıq sürəti ilə yayılır? İşıq sürəti ilə yayıla bilməsi üçün bir kütləsi olmamalıdır. Məsələn, radio dalğalar işıq sürəti ilə yayıla bilər. Beta şüalar yayıla bilməz, çünki elektron mənfi 1-dir. Elektron kütləsi var, işıq sürəti ilə yayıla bilməz. Səs dalğaları isə vakumda ümumiyyətcə yayıla bilmir. Yayılması üçün mühit lazımdır. Yalnız 3. 32. Mütləq sındırma əmsalı 1.2, 1.5 və 1.8 olan 3 mühit verilmişdir. Hansı keçiddə tam daxili qayıtma hadisəsi baş verə bilər? Tam daxili qayıtmanın olması üçün N1 böyükdür, N2 olmalıdır. Yəni sındırma əmsalı böyük olan mühitdən kiçik olan mühitə keçməlidir. Burada ya 2-dən 1-ə, çünki 1-10-da 1-2 ola bilməz, 1-3 də ola bilməz, 2-3 də ola bilməz, çünki 3 daha böyükdür. 3-dən 1 ola bilər və 3-dən 2 ola bilər. Yəni mütləq şəkildə sındırma əmsalı böyükdən kiçiyə keçməlidir ki, sınaraq perpendikulyardan uzaqlaşsın. 2, 4 və 6.
33. Verilmiş difraks qəfəsinin üzərinə düşən ışığın dalga uzunluğunu 2 dəfə artırsaq, alınan spektrin maksimumlarının ən böyük tərtibi necə dəyişir? Difraks qəfəsinə D sinus fi bərabərdir K lambda, K max bərabərdir D bölünsün lambda. Dalga uzunluğundan tərs asılıdır. Dalga uzunluğu 2 dəfə artarsa, 2 dəfə azalar. 37. İki müxtəlif elementin radioaktiv nüvələrinin sayının zamandan asılı qrafikləri verilmişdir. Yarım çevirmə periodlarının nisbətini hesablayın. Yarım çevirmə periodu 2 dəfə azalmağına sərf olunan zamandır. Birinciyə baxsaq, 12-dən 6-ya 12 ilə gəlib. Ona görə T1 bərabər edilə 12 ildir. Yəni 2 dəfə azalmağı 12 il alıb. Amma ikinciyə baxsaq, 12 ilə 4 dəfə azalır. 12-ni 3-ə böləndə 4 eləyir. 4 də 2 üstü 2 deməkdir. Yəni n bərabərdir, n 0 vurulsun, 2 üstü t bölək. T-di. Buradan n 12, buradan n-i verib 3, 3 bərabərdir, 12 vurulsun, 2 üstü 12 bölək t-yə, burada mənfidir. Buradan alırıq ki, üstü mənfi 12 bölək t bərabərdir 2 üstü mənfi 2-yə, yəni 4-də 1 deməkdir. Buradan da t bərabərdir 6 il. Deməli, t2 bərabərdir 6 il. Yəni, ikinci 12 ilə 4 dəfə azaldığı üçün 4 2t deməkdir, 2 üstü 2-dir, bu da 6 il verir. Bizdən istəyir t1 bölünsün t2, 12-ni 6-ya bölürük 2. Ümumiyyətcə, yarım parçalama periodu ya da yarım çevrilmə periodu radioaktiv nüvələrin sayının 2 dəfə azalmağına sərf olunan zamandır. Birinci qrafikdə 12-dən 6-ya gəlmişdi 12 ilə, ona görə yarım çevrilmə periodunu 12 il götürdük. İkinci isə 12-dən 3-ə gəlib, yəni 4 dəfə azalıb 12 ilə, deməli 2 dəfə azalar 6 ilə. Yarım parçalama periodu 6 ildir. 34. Verilmiş metala enerjisi 5 elektron volt fotonla şualandırdıqda qopan elektronların kinetik enerjisi 2 elektron voltdur. Onda A çıxışı tapanda Y foton çıxılsın Y kinetikdir. 5-dən 2-sini çıxırıq 3 elektron volt. Əgər 4 elektron volt foton göndərsə kinetiki tapsaq Y kinetik bərabərdir. Y foton 2 çıxılsın A çıxış. Çıxışı dəyişmir, sabitdir. 4-dən də 3-ün çıxırıq 1 elektron volt. Düşən fotonun tezliyi, enerjisi artdıqca kinetik dəyişə bilər, yəni artıb azala bilər, amma çıxışı dəyişmir, sabitdir. 35-ə baxaq, ardınca 38-ci suala baxaraq. 35-də. Kompasın əqrəbi O nöqtəsindən keçən ox ətrafında sərbəst fırlana bilir. Əqrəb şəkildə kimi sabit maqnit sahəsini yerləşdirdikdə əqrəb neçə dərəcə dönəcək? Sabit maqnitin qüvvə xətlərini bilirik ki, N-dən çıxır, S-ə daxil olur və bunlar bu şəkildə dönür. Burada oxun istiqaməti aşağı olduğu üçün kompas əqrəbi bu formada dayanmalıdır. Yəni, N aşağıda, S yuxarıda. Fikir verirsə, 180 dərəcə dönər. 9 neytron və foton üçün Eyler Venn diaqramı. Nüvənin tərkib hissələrindən biridir, bu neytrona aiddir. Maqnit sahəsinə meyl etmir hər ikisi, çünki yüksüzdür. Yüksüz zərrəcikdir, yenə hər ikisinə aiddir. Sükunət kütləsinə malikdir, neytrondur. Sükunət kütləsinə malik deyil, foton. Elektromant sahəsinin kvantıdır, foton. 1, 4, 2, 3, 5, 6. A variantı. 36 və 39-cu suallara baxacaq. Hidrogen atomunun şüalanmasına aid keçidlər üçün uyğunluğu müəyyən edin. Ultrabənövşəyi oblast birinci səviyyə keçiddir, yəni Lyman seriyasıdır. Bura A və C aiddir. Görünən oblast Balmer seriyasıdır. Bu da ikinci səviyyə keçiddir. B və Y aiddir. İnfraqırmızı oblast isə 3 və daha sonrasına keçiddir. Buna da D aiddir. Oxların hər biri aşağı olduğuna görə şüalanmaya aiddir. Birinci səviyyə keçid Lyman seriyasıdır. Ultrabənövşəyi. İkinci səviyyə keçid Balmer seriyasıdır. Üçüncü səviyyə keçid Paşen seriyasıdır.
4 bracket vesaire 3'ten sonraki her biri infraqırmızı oblasta aiddir. 39. Fiziki kəmiyyətlərin BSD vahidləri və onların BSD əsas vahidlərlə ifadələri arasındakı uyğunluğu müəyyən edin. İnduktivlik, induktivliyin vahidi Henry'dir və Henry'nin açılışını yazsaq W bərabərdir L'i kvadratı bölü 2-dən, L bərabərdir 2W bölü I kvadratı, yəni Joule bölü Amper kvadratı, bu da verir kilogram vuraq metrin kvadratı, Amper kvadratı vuraq saniyə kvadratı. D. İnduktivliyə C'dir. Magnet selinin vahidi Weber'dir. Sonra elektrik hərəkət qüvvəsi 1 voltdur, B-bəndi. Voltun da açılışını yazanda volt bərabərdir Joule bölünsün klon, yəni kilogram vurulsun metrin kvadratı, amper vuraq saniyə kubu. Y də EHG-yə aiddir. Elektrik hərəkət qüvvəsinə aiddir B-Y, induktivliyə aiddir C-D, magnet seli isə V-1, yəni A variantı. Bölmənin son sualı. Yaylarda yaranan elastiklik qüvvələrinin qiymətini hesablayın. Fikir verirsiniz, yaylar ardıcıl birləşib və ikisindən də bir yerdə asılan yük 10 kg-dır. Burada yük asılıbsa F elastiklik bərabərdir MJ düsturu ilə tapırıq. Onu vururuq. Ona cavab olur 100 N. Fərqi yoxdur. Birinci K, ikinci 3K-dır. Bunun heç bir önəmi olmur. Yaydan yük asılırsa elastiklik qüvvəsi MJ düsturu ilə hesablayır. Beləcə 40 sualın hər bir izah elədim. Yenə də aydın olmayan hissələr haqqında rəylərdə fikir bildirə bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə qədər.